Salam əhli kanal izləyicilərimiz, hər vaxtınız xeyir olsun. Bu gün Masazır qəsəbəsində 530 nömrəli marşrut yolunun zəhrində gözəl keyfiyyətlə tikilmiş, hər bir tərəfi qoşa daş olan 1.6 qaraj həyət evini sizə təqdim edəcəm. Gördüyünüz kimi hörmətli izləyicilərimiz evdə son təmir ayarlanmaq və istəyir. Evin yanına bax burada alt hissəsində çox, yəni hündür bir sahəsi var bu altdə. Yəni buranı ev kimi və yaxud da digər sahə kimi, digər məqsədlər üçün daha doğrusu istifadə etmək mümkündür. Evim 4 bir tərəfi qoşa daşlım. Üstünün beton kəməri var, fundament karkas betonludur. Bax gördüyünüz kimi evin alt hissəsində olan riygerlər də betondandır. Orta hissəsində də bax betondur. Evin tikilişi tam, tam standartlara uyğun bir evdir. Yəni son təmiratı tamamla işi də qalır və bir daha da vurğulamaq istəyirəm. Bax burada aşağı hissəni yay mətbəxi kimi və yaxud da digər, yəni məqsədlər üçün istifadə etmək olar. Bak bu həyət hissəsinə, bu həyət hissəsinə bax, burada bir dənə maşın tam sərbəst daxil ola bilər və burada bir manqalni və yaxud da digər məqsədlər üçün istifadə etmək olar. Evin xarici görünüşü bu formadadır. Yəni o, evin otaqları da çox genişdir, mərkəzdəcəyimiz və evin içini sizə daha yaxından təqdim edəcəyəm. Bax, ustamız da burada işləyir, yorulmuyuruz. Qalxırq evin ikinci mərtəbəsinə. Bax, görürsüz ki, plakanlar da betonla tökülüb. Evinin hər tərəfi qoşa daşdır hörmətli zəyicəyimiz. Hər bir tərəfi qoşa daşdır və daxıxı evin içinə. Deməli bu formada e, dəhlizidir. Gördüyünüz kimi bu formada dəhlizi var. Dəhlizdən daxil olarkən sağ tərəfdə bax belə bir qonaq otağıdır. Bu formada qonaq otağı var. Evdə son təmirləri tamamlamaq istəyirəm hörmətli zəyicəyimiz. Döşəməsi taxtap oldu. Bax bu döşəmə laklanıb tam hazır şəkildə beləcək. Bütün otaqlarda, yəni kombinin kəsələri təkirib Və gördüyünüz kimi otağın ölçüsü də çox genişdir. Deməli, və bu evin sizə mətbəxini göstərəcəm. Çox gözəl, geniş mətbəxi var. Bax burada görürsüz. Evə verilə bilmətbəxidir. Mətbəxinin ölçüsü 8 9 kvadrat metr. Yəni təxmini olaraq övürürəm sizə. Gördüyünüz kimi bax bu formada mətbəxi var. Bütün otaqlarda <coughs> kombi xətləri çəkilib. Hərazidə qaz, su, işıq, mərkəzi qaz sistemləri mövcuddur. Və burada növbət olaraq sizə e, növbətçi otağı, yataq otağını göstərəm. Bax bu formada yataq otağı var. Otaqların ölçülərini hürmətinizlə izləyəcəyəm. Çox genişdir. Bax bu otağın ölçüsü 14 kvadratmetrdir. Bax bu otaq Deməli, burada da kombi xəttləri çəkilib və gördüyünüz burada titkinti materialları, gözünüzü qorxmasın. Yəni evdə son təmir tamamlanmaq istəyir. Qalır və qeyd etdim sizə ki, təmir olunub bitdikdən sonra həqiqətən çox gözəl bir görünüş alacaq və qeyd etmək istəyirəm ki, bütün hər bir tərəfi qoşa daşdır, hər bir tərəfi qoşa daşdır. Yəni evin fundamenti karkas betonludur, səhədlər də kupçadır bir baş alaraq material qaydada alıq satqı xidməti olunacaq. Bax gördüyünüz kimi burada görə bilər. Ha otağıdır. Qiyməti hörmətli izləyicilərimiz 56500 manat təklif olunur. Real alacağı qiymətdə endirim olacaq.